Xüsusi karantin qaydaları çərçivəsində Polis Əməkdaşları və Daxili İşlər Nazirliyinin hərbi qulluqçuları tərəfindən nəzarət profilaktik tədbirlər davam etdirilir. Açıq havada və fəaliyyətinə icazə verilən obyektlərdə polis əməkdaşları insanlarla profilaktik söhbətlər apararaq onlara sanitar epidemioloji normalara riayət edilməsini və eləcə də tibbi maskadan istifadənin zəruriliyi barədə tövsiyələr verildi. Yoluxma sayı artır. Tibbi maskadan açıq havada, qapalı məkanlarda Açıq havada, qapalı məkanlarda tibbi maskadan istifadə etmək vacibdir. Yəni bu infeksiyanın artma indeksini aşağı salır. Niyə görə riayət eləmirsiniz? Biz indi daxil olduq, bilirsiniz ki, mağazalardır. Bu burnumdan nəfəs vurur, açıqı tərlədi, görmədiyimə görə, bax tərlədi o saatı. Belə əyilib baxdığıma görə nəfəsim keçməsin, açıqıya tərləməsin. İndi riayət eləyərim, siz deyən əməli edərəm. Tibbi maskadan hamı istifadə eləməlidir. İstifadə etməklə paralel ondan düzgün istifadə olmalıdır. Ağız və burun nahiyəsini tam olaraq bağlasın və hər bir vətəndaşın da içəri daxil olarkən hərarəti yoxlanılsın. Qeyd edim ki, sərtləşdirilmiş xüsusi karantin rejimi qaydalarını pozan 3184 nəfər barəsində inzibati tənbih, 4 nəfər barəsində inzibati həbs tədbiri tətbiq olunub. Yanvarın 7-sində yaşayış yerlərini tərk edən 7 aktiv COVID-19 xəstəsi ictimai yerlərdə müəyyən olunaraq saxlanılıb və evə qaytarılıb və 6 nəfər barəsində cinayət məcəlləsinin müvafiq maddəsinə cinayət işi açılıb. Əlavə olaraq qeyd edək ki, xüsusi karantin qaydaları çərçivəsində avtomobillərin intensiv hərəkət etdiyi yollarda sıxlığın və ləngimələrin qarşısının alınması məqsədi ilə postlara əlavə yoxlayıcılar cəlb olunub və bu da yollarda tıxacların qarşısını alır.